YouTube kanalımıza abone olun. Sabah Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 17-19 dərəcə olacaq. Bakıda gecə 14-16, gündüz 17-19 dərəcə olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 19-24. Dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə olacaq.